In recent days, Azerbaijan and Iran have been experiencing increasing tensions lately. How do you see these relations? What do you see for their future? Azerbaijan has tried to maintain what it calls a balanced foreign policy. Azerbaijan heç bir qruplaşmanın tərəfinə qalmamaqla balanslı xarici siyasət yuritməyə, qonşuları ilə işlək bir münasibət saxlamağa çalışır. Lakin bu həmişə mümkün olmur. Əsasən İrənmıstan dəstəkləməklə İran hökuməti Azərbaycanı narahat edən bir çox işlər görür. İranın beynəlxalq ictimai tərəfindən təcridi, sərhədlərindən Azərbaycana qaçaqmalçılıq, Ermənistanın blokadası Azərbaycana yeganə Naxtəvan yolunu açıq saxlayır. İranda 35 milyondan artıq Azərbaycanlının yaşaması faktı, onların özlərinin dil və mədəni baxımdan Azərbaycanın bir hissəsi hiss etməsi problemləri mürəkkəbləşdirir. İran hökumətinin şah rejiminə devrilməsindən sonra Azərbaycanlıların türk dilində təhsil və təhsilatları yaşaqlaması gərginliklərin artmasına digər bir faktordur. Hesabatlara istinadən, hazırda İran həbsxanalarında 3500 azad hök saxlanılır. Bu Azərbaycanı narahat edir. Mürəkkəb qonşuluq şəraitində bu iki qonşu arasında gərginlik qaçılmaz olub. It's been more than 20 years that Soviet Union collapsed and all 15 republics became independent. Uh, now, how does the region look from an abish perspective? Well, I would certainly hope we would start realizing that we have 15 countries in this region. Ümid edirəm ki, biz bu 15 respublikaya Moskvanın filialı kimi deyil, müstəqil ölkələr kimi baxacağıq. Latviya, Litva və Estoniya həmişə işğal olunmuş qərb dövlətləri kimi görünüb. ABŞ heç vaxt o əraziləri Sovet əraziləri hesab etməyib. Digər respublikalara baxış fərqli olub. Belə ki, onlar həqiqətən də müxtəlifdir. Bu ölkələr öz dillərində danışmağa üstünlük verirlər. İkincidir ki, artıq rus dili deyil, ingilis dilini qəbul edirlər. Azərbaycan indi Rusiya deyil, Türkiyə ilə yaxınlıq edir. Orta Asiya respublikaları isə daha çox cənub və qərbə yönəlir. Ukrayna, Moldova, Belarus Avropa orientasiyasına malikdir. Gürcüstan və Ermənistanın da yolu fərqlidir. Təəssüflər olsun ki, abşin siyasəti bu fərqləri dərindən başa düşə bilmir. What is in your opinion? Rusiya'nın Cənubi Qafqazla bağlı niyyəti və əsas siyasi məqsədi nədir? A very a very wise Azerbaijani commentator said 708 uh, years ago. Rusiya üçün Gürcistan yol, Ermənistan alət, Azərbaycan isə mükafatdır. Rusiya hökuməti Azərbaycanda nüfuzunu bərpa etməklə yanaşı, onunla münasibətləri dərinləşdirməyə çalışır. Azərbaycan zəngin bir ölkə olmaqlıqla yanaşı, onun coğrafi mövqeyi böyük əhəmiyyət kəsb edir. Bu isə Rusiyanın geos strateji maraqlarına xidmət edir. Bu Rusiyanın janıba İran yoludur. Əlbəttə Moskva Azərbaycanda özünə dost hökmək görmək istəyir. Ermənistan bir neçə ildən sonra başa düşəcək ki, Azərbaycanda Rusiyanın mənfəətinə xidmət edən hökumət yaransa, Rusiya Yerevanı satacaq. Azərbaycan isə başa düşməlidir ki, hətta torpaqlarının azad edilməsi müqabilində Rusiyanın təsiratına düşsə, bu onun zərərini olacaq. Rusiyanın məqsədi də məhsuldur. Vladimir Putinin məqsədi Moskvanın dominantlığı altında Sovet tipli bir quruluşu bərpa etməkdir. If Vladimir Putin could wake up one morning with his dreams realized, um, Russian power would extend to the Arax River. You know that it's an election year in, right. in Azerbaijan. Bu il Azerbaijan'da seçkilerdir. Evvelki seçkiler binek hak standartlarına cevap, the, cevap the, bu iki seçkilerde world. ne baş verdiğini görme isterdiniz. What would you like isterdiniz? to see this time for this well, upcoming election? I, I very much hope that this election. That I, I guess there are three things I hope for. Men üç şeyin baş vereceğini müddesire. Birincisi budur ki, seçkilər insanlara öz mövqelərini ifadə etməyə imkan yaradır. Ümidvaram ki, bu seçkilərdə Azərbaycan da insanlar hədəqox təhlükəsi olmadan öz fikirlərini ifadə edə biləcəklər. İkincisi seçkilərin şəffaflığıdır. Çox mühümdür ki, növbətçi seçkilərdə əvvəllə müqayisədə irəlləşild olunsun. Ümid edirəm ki, növbətçi seçkilərdə qışurlar mərkəzi deyil, marjinal rol oynayacaq. Bu həm Azərbaycan üçün, həm də qalıb üçün mühümdür üçüncü element. Budur ki, seçkilər təkçə kişiyi ifadə etmək şansı deyil. Demokratiya ona görə dəyərlidir ki, o stabilliyə imkan yaradır. Məsələn, siz Rusiya, Belarus, Özbəkistana baxsaq görərsiz ki, burada əhalinin rəyi heç nəyi həll etmir. Bu səbəbdən də bu ölkələrin gələcəyi qeyri-müəyyən qalır. Kim nə qədər yaxşı ya pis idarə edirsə, fərqi yoxdur. Sonda hamı ölür. Bu deməkdir ki, hər bir millətə gələcək liderlərnə ehtiyac vardır. azerbaijan that we may not know let's hope that this election becomes the beginning of that process